Online Blitz şahmat üzere Airsings Masters turnirinin final görüşlerine yekun vurulup, Azerbaycan Grossmaster'ı Teymur Recebov yarışın galibi adını kazanıp, 34 yaşlı şahmatçı finalda Ermenistan temsilcisi Levon Aronyan'a galip gelip, ilk görüşte 2.5, 1.5 hesabıyla galibi kazanan hemyerlimiz bugün ikinci duelde de rakibine gücünü gösterip, Recebov 3 görüşten sonra çempiyon tituluna yenilenip, 4. maçın hiçbir ehemmiyeti kalmadığından oynanılmayıp, çünkü Aronyan galip geleceği halde belə Grassmaster'ımız 2 gün nəticəsinə əsasən heç-heçir sayəsində də birinci olacaqdı. Teymur bu qələbə sayəsində 60 min dolar mükafatı da sahib olub. Qeyd edək ki, 200 min dolar mükafat fondu olan turnirdə 12 şahmatçı mübarizəyə başlayıb. Dairəvi sistemlə keçirilən ilk mərhələdən sonra 8 iştirakçı nokaut sistemi ilə yarışı davam etdirib.